ətraflı məlumatı bizə həmişə Nurayinə Abuyeva çatdırır və hazırda bizi gözləyir. Nurayinə, sabahın xeyir olsun. Salam. Necədir hava, necə olacaq gün ərzində? Bizi xəbərdar elə. Sabahınız xeyir olsun. Salamlayıram mən də həm sizi, həm bizi izləyən bütün tamaşaçıları. Havadan əvvəl mən istəyirəm ki, qurudan danışım. Məsələ nədən ibarətdir? Biz hal-hazırda Heydər Əliyev mərkəzi tərəfindəyik. Bildirmək istəyirəm ki, deməli, Koroğlu istiqamətinə gedən yol eyni zamanda əsas yolda sıxlıq yoxdur, amma ikinci yol, yəni köməkçi yol Koroğludan şəhərə doğru gedən yolda bir balaca sıxlıq var. Eyni zamanda bizim gəldiyimiz yollarda nəzərə alsaq, məsələn, Yeni Yasamaldır, 20 yanvar, Dərnəgül istiqaməti bu ərazilərdə də o qədər də çox sıxlıq yox idi, amma Ayna Sultanovada sıxlıq da dəhşət çox idi. Bilmək olmaz 9-10 radələrində təbii ki, yolda bu gedişat dəyişə bilər, amma istədim ki, az da olsa bu haqda məlumatı da bizi izləyənlərə çatdırım. Bəlkə hələ də evdən çıxmayanlar var. Hava necə olacaq? Valla mən havadan baş aça bilmirəm hələ. Yəni mənə gələn məlumatlara əsasən baxanda məni təəccübləndirən hallar yaşanır. Belə ki, Bakı və Abşeron yarımadasında bu gün hava dünənə nəzərən biraz daha stabildir, biraz daha sakitdir. 13 metr saniyəyə qədər şimal-şərq küləyi olacaq. Eyni zamanda atmosfer təzyiqi 757 mm civə sütununa enib 20 dərəcə isti olacaq. Gün ərzində bütün bir Bakı ərazisini yağış bürüyəcək. Xeyir, ara bir bəzi yerlərdə yağış yağa bilər. Dünənə nəzərən bugün dumanda demək olar ki, yoxdur. Çiskinli yağışlar da olma ehtimalı var. Bölgələrimizdə isə küləyin sürəti ən çox olan bölgələrin adlarını sayacağım. Naxçıvan Muxtar Respublikasında, eyni zamanda Mərkəzi Aran bölgəsində, Cənub ərazisində, Dağlıq Qarabağ, Daşkəsən, Gədəbəy ərazisində, şimal bölgə bölgəsində Qazax, Gəncə, Şəmkir, Goranboy, Tərtər bütün bu bölgələrdə bugün küləyin sürəti və istiqaməti 20 metr saniyədən 30 metr saniyəyə qədər qalxacaq. Bakı və Abşeron yarımadasından baxmayaraq bu ərazilərdə külək həqiqətən sarı xəbərdarlığı alacaq qədər güclü olacaq. Amma digər ərazilərimizdə, yəni Şərqi Zəngəzur ərazisinə nəzər saldıqda orada küləyin sürəti o qədər çox deyil, maksimum 18 metr saniyəyə qədər davam edəcək. Ümumiyyətlə bölgələrimizdə qərb küləyə əsəcək, sadəcə olaraq yalnız mərkəzi, daha doğrusu cənub ərazisində şimal şərq küləyə əsəcək və havanın temperaturu ən çox 22 dərəcə Naxçıvan Muxtar Respublikasında, mərkəzi Aran və cənub bölgəsində 20-21 dərəcə olacaq, digər bölgələrimizdə isə 16-17-18 dərəcəyə qədər dəyişəcək. Yağış, qar, dolu olacaqmı? Bəli, bu üçü də olacaq. Sadəcə olaraq yüksək dağlıq ərazilərdə dolu düşmək ehtimalı və bunun qarla əvəzlənmə ehtimalı əsasən şimal və Naxçıvan bölgəsində daha çox müşahidə olunur, amma digər bölgələrimizdə isə gün ərzində ara bir həm çiskinli, həm leysanlı yağışlar olacaq. Hər dəfə bunu qeyd edirik. Leysan yağışların olması kiçik çayların daşmasına səbəb olur. Bunu da bütün tamaşaçılarımız nəzərdə saxlasınlar və gedişatı ona əsasən öz işlərini ona əsasən planlasınlar ki, belə hallar yaşana bilər. Gün ərzində paytaxtımızda ümumi gedişatda, yəni yağışlı havanın olub-olmaması gedişatı biraz dəyişkən olduğuna görə buna da çox güvənməyin. Mütləq şəkildə çətirlər götürməyi unutmayın. Ümumilikdə havanın gedişatı bugünkü tarixə əsasən və bu saata əsasən bu yöndədir. İkinci bağlantımızda necə olacaq? Təbii ki, sizlə bölüşəcəm. Hə, ikinci bağlantımızda sizi daha fərqli informasiyalarda gözləyir. İndi isə mən sizi tıxac və tıxacsız yolundan baş-başa buraxıram. Həmin fərqli informasiyaları biz səndən gözləyirik Nurayinə, növbəti saatda görüşənə qədər.